aç. Bunlar gel lazımdır ki, məktəb nədir, oxumaq nədir. Biz oxumaq görürüz, biz məktəb görürüz. Yaxşıydır ki, məşin. Uşaq oradan zırılır apar məktəbə, arvat buradan baş belimdən kəsədir. Rusiyanın qalqını döyürlər. Yunan sende değilim, Yunan sen anandadır. Apar kapını mektebe. Sen sus. Arbat otur, arbat yerimde. Eşim ben neyim bak, görürsün ya. Koyun sabah gelsin her bak görürsün ya. Ben bir yere gideceğim. Oğul benim bir yere. Okutun, el çek. Eylem ayında gidersin. Okutun, el çek. Bəs ki uşaqdır hələ, yaxşı yaman sanmayır. Elmi nə bəs olduğunu anlamayır, qanmayır. Sayır uşaqlar kimi hər sözə aldanmayır. Eyləyir ömrün hələ. Oxutma, əl çək. Eyləməyin dəngəsi. Oxutma, əl çək. Eyləmərəm rəhm onun gözdən axan yaşına. Baxsın özündən böyük öz qoçu qardaşına. Ölsə də verməm bizə şapka qoyar başına. Kafir ola bir nəfər. Oxutma, əl çək. Eyləməyin dəngəsə. Oxutma, əl çək. Uşaq mənimdir, dəxli nədir sizlə? Kimsini gəlin dedim, hökm edəsin bizlərə. Yatmaram əsla belə, dinə dəyər sözlərə. Bir kərə qan müxtəsər. Oxutma, əl çək. Eyləməyin dəngəsə. Oxutma, əl çək. Qoysanız öz oğlumu, mən salın öz halimə. Sənətimi öyrədim, uydurum əhvalimə. Dün bu oxutmaq sözünü əzlədim alimə, söylədi Hazan Kəpər. Oxutma, əl çək. Eyləməyin dəngəsə. Oxutma, əl çək. Bəsdir, cəhənnəm olun, bunca ki aldatmısınız. İndi 5 ildir tamam, dinimə əl qatmısınız. Sevgili övladımı kafirə oxşatmısınız. Duydum işin sərbəsə, oxutmuram, əl çək. Eyləməyin dəngəsə, oxutmuram, əl çək. Satmaram öz əqlimi siz kimi laməzhəbə. Razıyam oğlum gedə, gəldə, nə ki məktəbə. Məktəb adın çəkməyir, mələbədir, mələbə. Əlhəzər olmam həzər, oxutmuram, əl çək. Eyləməyin dəngəsə, oxutmuram, əl çək. Bəs o bildikləri, kaş onu da bilməsən. Canıma olsun fəda, bir də üzü gülməsən. Ta ki o zəhnindəki fikirləri silməsən, sanma ola bəxtəm. Oxutmuram, əl çək. Eyləməyin dəngəsə, oxutmuram, əl çək. Fikrimi verməm əvəz siz kimi narlanlara. Sövq edəsiz oğlumu bir para hədiyanlara. Çünki xəyanətçisiz cümləm səlmanlara. Mənzilinizdir səgər. Oxutma, əl çək. Eyləməyin dəngəsə. Oxutma, əl çək. Dinə zərər.